Ağzıbədə rayonu Azlar kəndində asta əhmətli ailə var idi. Körpələr fikir verin bu vəziyyətdə yaşayırdı. Körpələrin yeməyə ehtiyacı var idi. Sizlərin sayəsində bu körpələri biz bu günlərimi sevindirdik. Allah hər birinizdən razı olsun. Nəmalım şahs bizə minyə çevirdin 40 manat göndərdi. Allah mənə vəzin versin. İnin arxından Şirxan qardaşımız 20 manat göndərdi. Rusiyadan Elçin qardaşımız Əliyev 35 manat göndərdi. Ağcabəddən Mehman qardaşımız əslən Hindarlıdır. 30 manat göndərdi. Hindarxından Nəməlim şahs 15 manat göndərdi. Yenə də Hindarxından Nəməlim şahs 15 manat göndərdi. Hindarxından Elmir qardaşımız Cahandar Əmin oğlu 50 manat göndərdi. Hindarxından Usta Murad qardaşımız 15 manat göndərdi. Hindarxından Siyavuş Bərbər qardaşımız 15 manat göndərdi. Hindarxından Rəşad qardaşımız Allah verdiyev 20 manat göndərdi. Xeyriyyəçi qardaşımız Emin qardaşımız 76 manat göndərdi və adını çəkmədiyimiz qardaşlar oldu, bizə dəstək oldu və öz vəsaitimizdən xərcladı, halal xoş olsun. Bu günə qədər də kimsə bizə dəstək olubsa, Allah hər birisinə razı olsun, Allah hər birisinin köməyi olsun. İnşallah bizim digər ailələrimiz var, sizlərin sayəsində həmən ailələri biz sevindirərik. Hər kəsdən artıq dərəcəsində xahiş edirəm. Bizim bu cür videolarımız olanda bizə maddi cəhətdə dəstək olun. Mən də hər birinizə inanıram ki, bu cür videoları çəkib paylaşıram. Allah hər birinizdən razı olsun. Amin inşallah. Hind arxından Cahid qardaşımızın dükkanıdır. Bizə dəstək oldu. Ehtiram qardaşımıza həmçinin Allah razı olsun. Çox sağ ol qardaş. Allah canını sağ eləsin. Bu günlərimi indirim elədin. Cəmsi bizim nə qədər pulumuz tutdu? Bu mallarınızın qiyməti qardaş 335 manat dəyərində pul tutdu. O uşaqların, evlərin aynonar cəmsi birlikdə bu qədər miqdarda aynon elədi. Pulunda verdiyin Allah köməyin olsun. Allah sənə baş buldakı deyə bilər 335 manat. Ağzəbədə rayonu Muğanlı kəndində Asya Əhmətli ailə vardı. Həmən ailənin qaza işığı borcu vardı və qazın pulun Hindarxından Cəmilə müəllim 50 manat göndərdi. Allah mənə vəzin versin. İnşallah sizlərin sayəsində işığın pulunu ödəyərik.